Ağ paltarlardakı və yaxud da ki çay dəsmallarındakı ləkələri çıxarmada çətinlik çəksinizsə və yaxud ağ paltarlar illər keçdikcə saralıbsa, bu vasitə ilə həm onları dümağ eləyə bilərsiniz, həm də ki onlara düşən bütün ləkələri təmizləyə bilərsiniz. Mən vedrə istifadə edirəm. Bir vedrənin içərisində hissə-hissə paltarları əlavə edirəm. Hamısını birbaşa əlavə eləməyin. Üzərinə su əlavə eləyin. 2 yemək qaşığına yaxın soda, 1 yemək qaşığı duru yağ, 1 ədəd limonun suyu, 2 yemək qaşığına yaxın paltar paraşoku və əgər yağlılıq çoxdursa, bir çay qaşığına yaxın da feri əlavə edin, qarışdırın. Qazın üzərində 2 saata yaxın mən qaynara qoyuram. Qaynara düşəndən sonra da həmin paltarların suyunu sıxıb, paltar yanda biraz paraşok əlavə edib, yuyuram və artıq onu siz sərəndə də görəcəksiniz ki, düm ağ olur rəngi, həm də ləkələr tamamilə yox olur. Ütüləyəndə də görəcəksiniz ki, heç bir ləkə izi belə qalmır. Hamısı tərtəmiz olur.